Siyasi təzyiqlər ucubatından Azərbaycan Şimali Kiprin müstəqilliyini tanıya bilməyib. Biz bunu başa düşürük. Lakin bütün siyasi baskılara baxmayaraq biz Azərbaycandayıq və Azərbaycanla münasibətlərimiz günü-gündən inkişaf edir. Bu sözləri Azərbaycanda səfərdə olan Şimali Kipr Türk Respublikasının prezidenti Ersin Tatar keçirilən mətbuat konferansında deyib. 250 nəfərlik heyətlə Azərbaycana səfər edən prezident mətbuat konferansında bir sıra önəmli məsələlərə toxunub. 44 günlük vətən müharibəsində kipirli türklərin ürəyi Azərbaycanla döyünüb. Biz eyni dili danışan xalqlarıq. Şimali Kipir Türk Respublikasının prezidenti Ersin Tatar mətbuat konferansında çıxışı zamanı ölkəsində Azərbaycanda baş verən bütün hadisələrin yaxından izlənildiyini də vurğulayıb. Heç bir sivilin zarar görmədiyi son dərəcə mədəni bir operasyonda oradakı Azərbaycanın egemenliyi də bir kez daha teyit edilmişdir. Tescil edilmiştir. Önemli olan Karabağ'ın Azerbaycan'ın bir parçası olarak egemenlik alanının içerisinde olmasının tekrar teyit edilmesiydi. O başarılmış. Tek millet, üç dövlət şuarı seslendiren prezident, ölkələr arasındaki bütün sahələrdə işbirliklerini genişlendirmenin önemli vurguluyub. Türk Dövlətləri Təşkilatının müşahidəçi üzvü olmağın üstünlüklərini qeyd edən Ersin Tatar, Azerbaycan'ın həmişə Türk dünyasının sıx birləşməsinə tövbəsini qeyd edib. Yaptığımız tüm değerlendirmelerde bizler bu cepheyi güçlendirmek için, Türklük dünyasının arasındaki bu kadim bağların daha da ileriye taşınabilmesi için diğer Türk devletlerinin de aynı şekilde bize desteklerinin devam etmesi gerektiğini, çünkü bizler birlikte hareket edersek aramızdaki her türlü bağların gelişmesiyle gerek ticari, gerek ekonomik, gerek kültürel ve elbette diplomatik ve siyasi o zaman o kadar daha güçlü olacağız. Ersin Tatar Azərbaycanla Şimali Kipir Türk Respublikası arasında əlaqələrin sıxlaşması istiqamətində növbəti mərhələdə atılacaq addımların da söz açıb. Turizm en önəmlisi. Üniversiteler diğer önemli bir sektör. Bunun yanında bizim orada büyük inşaat sektörü vardır. Şu anda dünyanın her yerinden insanlar gelip orada yer alabiliyor. Yazlık evi, ikinci ev ve orada bir takım işler yapabiliyorlar. İnşallah bu ziyaretten sonra çok hayırlı işler olacak diye düşünüyorum. Şimali Kipir Türk Respublikasının prezidenti Ersin Tatar, gələcək əməkdaşlıq məsələlərinin müzakirəsi baxımından Azərbaycana səfərinin böyük əhəmiyyət daşıdığını bildirib.